Salam, dərsimizə xoş gəlibsiz. Yeni bir həndəsə sualı ilə dərsimizə davam edək. Maraqlı suallar silsiləsindəndir. Deməli, BA D-ni 45 dərəcə verib və içəridə bir düz bucaqlı üç bucaq verib. 6, 15, hipotenuz yoxdur. Yəni, o sahəni istəyir, amma BDA-nın sahəsini istəyir. Əslində, bu üç bucağın sahəsini tapmaq olur. Çünki katetlər hasili, bölünsün 2-dir. Bu sadədir. Onu istəmir. Bizdən BDA-nın sahəsini istəyir. Yəni, bu nə qədər olacaq? 45 olacaq. O 45 dərəcədən istifadə etmək lazımdır. 90'dan istifadə etmək lazımdır. Ağla gələn ilk qayda burada paralellik çəkib bu 45 dərəcədən istifadə etməkdir. Onda baxın 45 dərəcə gəlir çarpacaqdan burada 45 dərəcə olur. Bu düzbucaqlı üç bucaq əmələ gəlir burada. Onda burada 45 olur. Və bərabər yanlı düzbucaqlı üç bucaq olur bu. Yəni burada 6 olur. Burada 9 olur. İndi burada Y nöqtəsi deyək. Baxın şagirdlər bu DY paraleldir AB'ye. Onda Pales teoremine göre 9'u 6'ya bölende 3 ise bura düşür, 2 ise bura düşür. Şimdi bakın böyle bir 3 bucak meselesine geldim çıktı sahaya göre. Bura 2 isedir, bura 3 isedir. Bakın bu 3 bucağın sahasını ben 45 tapmışam. Bu 3 bucağın sahasını istiyor. Məlumi de tənasib qururduq. Yazırdıq 3'e 45'dir. 2'ye nədir? 15'e vurursa, deməli S nə qədər olacaq? 30 olacaq. Baxın, bu qayda ilə yazmaq olur. Mən bunu bir də kopyalayayım. Bir başqa üsul da indi gördüm bunun üçün. Burada ikinci üsulum bu 45 dərəcədən belə istifadə eləyə bilərdim. Götürüb burada bir paralellik qurardım. Onda çarpazıldan bura 90 edirsə, bura 90 olardı. Və burada 45 olacaqdı. 45-45'e görə, 45-45'e görə, onda bura katet 6 olardı. Səhv düşünmürük. Xeyr, səhv düşünmürük. Çünki 90'ın qarşısındakı hipotenuzdur. Onda bura 6 kür 6 2 olardı. İndi məsələ nədən ibarətdir? Məsələ bu xətt paraleldir buna. Və bura hündürlük, yəni bura 90 dərəcədir. 90 dərəcədirsə, bunun 3 bucağın sahəsini tapmaq olur. 6 vur 6, bölünsün 2 ilə. Əslində bu biraz uzun getdi. 18-dir. Yəni bu hissəni də bilsəm, sahəni taparam, yenə tənasib qrup taparam. Amma gəlin burada Pales teoremi yada düşür. Bura bir x deyək. Bura y nöqtəsi olsun. Onda 6'nın 15'ə nisbəti bərabər olur x-in x plus 6 kür 6 2 nisbəti. Yəni mən məsələn AB tərəfini də tapa bilərəm, onu göstərmək istəyirəm. Burada 5-də 2 olur. Çarpazlıqdan 5x bərabərdir 2x plus 12 kür 6 2 olur. Buradan 3x bərabərdir 12 kür 6 2 olur. X'imiz 4 kür 6 2 olur. Baxın, x'i tapdıq. Yəni, sual verərdi ki, sizə AB tərəfini tapın. Deməli, buranı da tapdıq. Bura nə qədər oldu? 4 kür 6 2 oldu. Əslində, sual bitdi. Niyə bitdi? Çünki bunu silirəm, heç bunu nəzərə almıram. Yoxdur bu. 3 bucaqdır. 2 tərəf var. Baxın, bura var 12 kür 6 2-dir. Bura da 6-dır. Onda sahə nə idi? 2 tərəf vur. Onlar arasındakı bucağın sinusu bölünsün 2 idi. Və bunu da hesablasınız. Yenidən də 30 alacaqsınız. İki üsulla izah verdik. Hər birinizə uğurlar. Gələn həndəsə dərsində görüşərik.